Ayın 15-dən mənim oğlumu Türkiyədə sənət üstündə tutublar. Sənəti düz olmadığına görə. Həmən o sənətə görə 15-dən bizim məlumatımız olmayıb, sonra bilmişik. 21-i, ayın 21-i də Bakıya gətiriblər, gizli vəziyyətdə. Heç bizə də xəbər verməyiblər. Ayın 21-dən biz gedirik, yora bayram olduğuna görə bir söz də demirlər ki, buradadır, buradadır, dedi, bayramdan sonra biz sizə məlumat verərik. Ayın 21-dən sonra 27-si biz gedmişik, vəkilimiz gedib, vəkil gedib. Vəkilə deyiblər ki, yaxınları gəlməlidir, müraciət eləməlidir. Yaxını biz gedmişik. Anası kimi mən gedmişəm, uşağımı soruşuram, mənə bir məlumat vermirlər ki, Anar Cabbarov buradadır, ya burada deyil. Deyirlər, bizim xəbərimiz yoxdur. Sonra zəng eləyəndən sonra dedi ki, səhər gələrsiz, ayın 28-i saat 2-də. Orada oturan oğlanlar dedi, axıran bantidizm orada. Biz də getmişik ayın 28-i. Yenə 28-i getmişik, deyirik ki, gəldik də, indi bizi qəbul eləsin. Yenə deyir ki, yox, siz hardan bilirsiniz. Yenə eyni sualı yenə bizə verirlər ki, siz hardan bilirsiniz. Biz, onda rəis deyir, burada yox idi, indi gəlib, yoxdur. Biz də belə deyir, adam gəlməyib, bilmirik. Bizə məlumat vermədilər oradan. Mən bilmirəm, mənim uşağım hardadır. Ondan xəbərim yoxdur. Bir ana kimi mənim ixtiyarım var ki, bilim ki, mənim uşağımı hara gətiriblər. 60 yaşında qadın gedir ora, mənə deyir ki, orada oturan oğlan. Biz məlumat bürosu deyilik ki. Mənə bu sualı verir orada. Deyirəm ki, mən hardan öyrənim, bəs mənim uşağımı bura gətirir. Deyir, biz məlumat bürosu deyilik ki, sizə nəyəsə xəbəri verək. Mən də ümumiyyətə bir əlaçsız qalan ana kimi. Bəs orada Türkiyədəki vəkil deyir ki, həmən onun əlində kağız, dokument var ki, onu Azərbaycana gətirdilər. Orada bura Azərbaycana gətiriblərsə, Azərbaycan niyə deyir ki, bizdə yoxdur? Bəs mən hara müraciət edeyim, kimə deyim? Anar bu saat 2 il yarım Azərbaycanda yaşamır. Ailəsi ilə Moskvada idi, sonra Türkiyə gəlib. Bu adam Türkiyədə yaşayır. Orada işləyir, orada uşaqların məktəbə gedir, hamısı oradadır. Anar burada, onun 3 dənə balasını, yoldaşını, körpə balalarını orada tək qalıb, götürüb gəliblər onu bura. Onun elə bildiyindən ki, həm vəkili deyir, vəkilinin əlində kağız var. Bir də ki, yolda gələndə aeroportda onu görən olub. Bakıya gətiriblər, Bakı aeroportuna. O da deyib ki, ailəmə xəbər verin ki, məni gətiriblər bura. Hara özü də deyib, adnacan deyib ki, məni aparırlar bantizmə. Həmən o aeroportda gördüyü oğlanı xəbər söyləyib. O da elə bir sərnişindir də gedirmiş. Bir 5 dəfə mən gedmişəm, BBC, əmisi, hamımız yığışıb gedirik biz oraya ki, pəs bizə bir məlumat verin də. Daxili işlərcə getdik, sonra biz ərzə yazmışam ki, pəs mənim uşağımdan bir xəbəri yoxdur. 102-yə müraciət eləmişəm, bax, bunlar hamısını eləyirəm. Amma bunlar mənə heç nə xəbər vermirlər. Qaynatası oradadır. O da gedib, indi uşaqlar təkdir orada. O bayrama görə gedmişdi. O da getdi, ayın qaynatası, elə bir yoldaşı, anarın atası gedib, ora bayrama görə gedib. Getdi, vəziyyət belə oldu. Tələbim odur ki, xanım, mən öz uşağımı istəyirəm. Bilim ki, onu niyə görə gətiriblər bura. Günahı olmayan bir adamı niyə görə gətiriblər Azərbaycana? Nəsə eləməyib ki, kimi səvirib öldürməyib, uğurluq eləməyib, nəyiniyib bu? Günahı nədir də bunun? Günahı nədir ki, durub gətirib gəlmişsiniz bura? Bu, orada yaşayır. Bu, nəsə, onun niyə görə o səbəb, dokumentə görə onu bura gətirmək olar. Orada səfirin nə üçün də orada məşğul olmalı idi də bu. Vəkil müəllim də order alıb, dəhriz müəllim, müraciət eləyib, onu da içəri bıraxıb, ona da heç nə bir məlumat vermirlər. O da elə gedib ora, deyirlər ki, yoxdur burada. Ona da bir söz demirlər. Yəni, necə ki, mənə yeşirsiniz, hansı səbəbdən deməyələr? Mən onu bilirəm ki, ya mənim uşağımın başında nəsə iş var ki, onlar mənə göstərmir, heç nə məlumat vermir. Və niyə görə göstərmir? Bunun bir problemi olmalıdır, səbəbi olmalıdır da. Mənim uşağımı anadan niyə gizləsinlər? Valideynlər nə ixtiyarla gizlədirlər? Bizə məlumat gəlib ki, Anar Cabbarovu Türkiyədə həbs edib, həbs eləməyiblər, sənədlə bağlı, sənəd üstündə olmayıb deyə aparıblar onu. Orada bölməyə aparıblar, indi Türkiyədə. Sonra oradan aparıblar onu Azərbaycan səfirliyinə.
Azərbaycan səfirliyindən də türk nədir o vəkilini onun icazı vermirlər içəri girməyə. Vəkilə məlumat veriblər ki, bəs onun sənədlərini düzəldirik, ola bilər bir neçə saat ərzində anarı azad eləyək. Oradan da vəkili aldırdılar, onun üçün sənəd düzəldib Azərbaycana göndəriblər. Azərbaycana göndəriblər, xəbərsiz, nə ailə üzrünə xəbər verilib, nə vəkilinə xəbər verilib. Gətiriblər onu, gələndə aeroportda tanış bir, nə bilim, valla biz də bilmirik kimdir, adı olmur, adını bilmirik, kimsə görüb, anar onu tanıyıb, deyib ki, mənim ailəmə xəbər verin ki, məni Azərbaycana banditizmə gətirdilər. Bu bayram olduğuna görə bizə vəkil dedi ki, yəni siz oraya getsəz də mənasızdır. Onsuz da sizə məlumat verən olmayacaq. Biz yenə dözə bilmədik. Mən özüm şəxsən durdum, getdim. Çünki mən dözə bilmirdim də, yəni evdə otura bilmirdim. Getdim ora, orada mənə dedilər ki, bəs xanım iş günü deyil, iş günü ayın 27-si açmazaq, gələrsiz sizə məlumat verərik. Biz və 27-sindən ora gedirik. Bizə deyirlər ki, elə adam burada yoxdur. Yaxşı, elə adam burada yoxdursa, Türkiyədə yoxdursa, bu adam nə oldu? Hara getdi? Bəlkə elə onu nəsə işgəncə verirlər. Biz o barədə çox narahatıq. Yaxşı, gətirmişsiniz, biz də bilək, səbəbini bilək ki, bu uşaq bura niyə gəlibdi? Axır onun harada olduğundan bizim ixtiyarımız var ki, bilməliyik. Ana burada əziyyət çəkir, ata xəstədir. Ata bütün günə həkimləri gəzdirirlər atanı. Bəs bizim də ixtiyarımız var, bu uşağı biz tələb edirik. Tələb edirik ki, bir görək ki, bu uşaq hardır. Daha yaxşı gördüksün, göstərsin ki, buradadır. Günahlar ona görə gətirmişik, günahını araşdıraq. Bunu gizlin saxlamağın səbəbini biz bilmirik. Yəni, biz şikayət eləmişik də, 102-yə demişik, oraya gedib Daxili İşlər Nazirliyinə biz ərizə yazmışıq. Biz elə buradan xahiş edirik, bir insafa gəlsinlər, bir kəlmə bizə söz desinlər də. Xahiş edin, mən nə bilim, valla biz özümüzdə bilmirik, olmayıb, bizdə başımıza gələn bir şey deyil bu. Bu uşaq da günahsız uşaqdır. Bunun səbəbi nədir? Yəni, hamı bilir ki, hamı da bilir ki, bu uşaq tərbiyəli uşaq, uğru deyil, adam öldürən deyil. Yəni, bunu gizlətməyin nə mənası var ki? Deməli, mən ayın 15-i günü Türkiyədə sənədi olaraq olduğu halda saxlanılan Anar Cabbarovun yoldaşıyam. Deməli, Anar Cabbarov ayın 15-i günü adi bir reyd zamanı üzərində pasport olmadığı üçün saxlanılır. Və saxlanıldıqdan sonra qanuni işləm olmaqdan ötürü bunu polis bölməsinə aparırlar. Polis bölməsində 6-cı bazar günü, şənbə bazar günü növbəti gün olduğuna görə qanuni işləm olmur. Deməli, ayın 18-i günü bunu buraxacaqları zaman vəkillə bərabər 3 gündən sonra bunu buraxmalı idilər. Vəkil oradaydı, bunun çıxışı edildiyi zaman, deməli, nə olur? Bu zaman Anar imza atıb çıxacağı zaman hardansa bir zəng gəlir. Yuxarı orqanlardan biri, adını çəkmək istəmədikləri yuxarı bir orqandan zəng gəlir və Anarı hələ saxlamaq lazımdır deyə onlara əmr edilir. Bundan sonra Anar saxlanılaraq içəri göndərilir, vəkil isə heç bir şey izahat tələb eləyir, heç bir şey ona, heç bir şey izah eləmirlər. Növbəti günü onu Çatalca Bin Qılıc Göç İdarəsinə yönləndirirlər. Və bu ərəfədə onu iki dəfə, bir dəfə Azərbaycan səfirliyinə aparsalar da, onu aparırlar ki, Azərbaycan səfirliyinə şəxsiyyəti təyin olunsun. Yenidən Bin Qılıc Göç İdarəsinə göndərirlər. Ayın 22-si günü vəkil səhər tezdəndən Bin Qılıc Göç İdarəsinə gedir, anarla görüşmək üçün. Və görür ki, onu aparırlar. Soruşduğunda ki, har aparırsınız? Deyir ki, konsulluğa, Azərbaycan səfirliyinə, İstanbuldakı Azərbaycan səfirliyinə aparırıq. Yenidən şəxsiyyət təyinidir və geri göndərəcəklər. Bundan sonra onu səfirliyə girən halda görürlər, amma onun çıxışını görmürlər. Və ondan sonra biz ondan heç bir xəbər ala bilmirik. Burada mən baş səfirliyə, Azərbaycan səfirliyinə başvurdum. Onlardan dünənləri heç bir məlumat ala bilmədim. Onlar bu məlumatı vermirlər. Deyirlər ki, gedin Göç İdarəsinə. Bu gün mən Göç İdarəsinə başvurdum. Onlar da qanuni olaraq heç bir sənəd vermədilər. Yəni, bu dövlət sırrı olduğunu dedilər. Yəni, mən onun qanunu eşi olaraq, hər bir şey, yoldaşı olaraq hər bir şey tələb etmək hüququm olduğu halda mənə heç bir məlumat vermirlər.
Deməli, anarın hər bir sənədi yerində olduğu halda qanunsuz saxlanılıb, onunla belə Azərbaycana göndərilib deyildiyi halda biz Azərbaycandan heç bir məlumat ala bilmirik. Dəfələrlə Bandatdel adlandırılan bir yerə baş çəkiblər valideynləri, mən burada olduğum üçün. Onlara bir dəfə deyiblər ki, orada adı çəkilməyən bir şəxs deyilib ki, adını çəkilməyini istənməyən bir şəxs deyib ki, bəli, buradadır, narahat olmayın, yaxşıdır. Səhərçi günü yenidən rəisin qəbuluna gediblər və rəis deyib ki, siz hardan bilirsiniz ki, bura belə bir adam gəlib? Əgər gəlibsə, bunu göstərin bizə ki, belə bir adam gəlib, gedin, hara istəyirsiniz, şikayət edin, burada belə bir adam yoxdur. Daha doğrusu, reis mi deyib, yoxsa orada nəzarətçi mi deyib? Yəni, belə bir söhbət olub onların arasında. Gedin, hara istəyirsiniz, şikayət edin. 102-yə, Daxili İşlər Nazirliyinə, hara istəyirsiniz, şikayət edin. Və biz hər tərəfə şikayət eləmişik. 102-yə də, Daxili İşlər Nazirliyinə də, prokurorluğa da və hələ də bir məlumat ala bilməmişik. Mən onun həyatından narahatam, həyatı təhlükəsi olduğundan narahatam və hər kəs bilir ki, Bandatdeldən nə cür işgəncələr verilir. Əgər o hal-hazırda Bandatdeldədirsə, mən onun həyatı təhlükəsindən narahatam və mən narahatam ki, burada heç Türkiyədən Azərbaycana göndərilməyib. Bəlkə heç Türkiyədən Azərbaycana göndərilməyib. Əgər Azərbaycan deyirsə ki, bizə belə bir şəxs gəlməyib, onun haqqında heç bir cinayət işi açılmayıb, heç bir məhkəmədə, heç bir inzibati bölmələrin heç birində belə bir insan yoxdur, adı yoxdur və mən onun həyatı təhlükəsindən narahatam. Ola bilsin ki, burada növbəti bir Kaşıqçı olayı yaşanır. Necə ki, bildiyimiz kimi, burada bir Kaşıqçı ismində biri səfirliyində, öz səfirliyində öldürülmüşdü və mən anardan narahatam ki, səfirliyə girdiyi görülüb və səfirlikdən çıxdığı görülməyib. Bəlkə səfirlikdə onun başına bir oyun gətiriblər. Bəlkə heç bir Azərbaycana getməyib. Çünki göç idarəsi mənə heç bir məlumat vermir, heç bir tələbmə uyğun olaraq sənəd işləmi aparılmır, verilmir mənə, heç bir sənəd verilmir ki, bu insan həqiqətən Azərbaycana göndərilib, yoxsa göndərilməyib. İndi mən hara başvurum, zəhmət olmasa mənə Anar haqqında məlumat verilsin, Anar özü mənə zəng eləsin, Azərbaycandan gələn mən heç bir məlumata inanmıram, Anar mənə zəng eləsin, telefon nömrəmi də bilir, əgər Azərbaycandadırsa zəng eləsin və mənimlə əlaqə saxlasın, ondan sonra mən dayanım. Yoxsa mən hal-hazırda Türkiyəni insan haqları məhkəməsinə şikayət eləyəcəm, çünki heç bir Azərbaycandan sənə tələb eləmədən, insanı oğurlayaraq sənəd öz sənədləri yerində olduğu halda, bu Türkiyədən oturum aldığı halda Azərbaycana təhvil verir. Əgər bu insan terrorist isə, yəni bunun aranması varsa, nəyə görə Türk hökuməti ona oturum verir? Onda belə çıxır ki, Türk hökuməti bütün terroristlərə oturum verir, sonra isə bunun sonradan anlaşılır ki, bu terroristdir və öz ölkəsinə mi göndərir? Bunların dediyi mənə belədir. Amma mən heç bir sənəd, evraq, heç bir şey əldə eləməmişəm. Məni səfirliyə göndərirlər, səfirlik məni göç idarəsinə göndərir və heç bir şey əldə eləmirəm. Azərbaycanda isə get deyirlər, get hara istəyirsən şikayət elə. Mən də artıq şikayətimi bildirirəm. Mən Azərbaycan hökumətini, insan haqları məhkəməsinə və Avropa Birliyinə şikayət eləyəcəm və Azərbaycan hökuməti bilmədən artıq Türkiyənin də adını bu işə qatır. Bilmədən və ya istəmədən Türkiyə hökumətini bu işə qatır, artıq ağıllara belə bir sual gələcək. Gerçəkdən də bu insan hardadır? Öldümü, qaldımı? Azərbaycandan mənə nə qədər xəbər gəlsə belə, mən oradan gələn heç bir xəbərə inanmıram. Çünki ola bilər ki, oradakıları da anarla təhdid eləyə bilərlər, hədələyə bilərlər. Anarın həyatı ilə hədələyə bilərlər ki, əgər siz belə bir şey danışsanız, anarın həyatı təhlükəyə girəcək. Onlar da qorxularından belə bir məlumat mənə verə bilərlər ki, bəli, anar yaxşıdır, anarın sağlığı yerindədir. Mən onların heç birinə inanmıram. Və tələb eləyirəm ki, mənim yoldaşımı necə buradan aparıblar, elənçinə də geri qaytarsınlar. Anarın nə səbəbdən tutulmasına isə bu ehtimalı edirik ki, Anar
Azərbaycanda haqsız yerə tutulan məhbusların, vicdan məhbusların ailəsinə, hansı ki hər bir araşdırsaz hər bir ailənin 3-4 uşağı var. Heç bir dövlətdən heç bir yardım almır, nə sosial yardım, nə uşaq pulu. Bu ailələr nə ilə dolanır, dövlət heç maraqlanmır. Anar hansı ki onlara aylıq olaraq yardım göndərirdi və buna görə dəfələrlə Azərbaycanda qanunsuz olaraq onun dostları tutularaq hədə qorxu gəlinib və anarın nə işlə məşğul olduğu soruşulub və dəfələrlə ona söylənilib ki, biz istədiyimiz zaman onu Türkiyədən geri gətirə bilərik, əldə eləyə bilərik, onu oğurlatdıra bilərik, hər bir şey edə bilərik, onun başına hər bir iş aça bilərik və dəfələrlə bu xəbər bizə gəlib çatıb. Səbəb isə onun ancaq yardım etmək idi. Onun başsız ailələrə yardım etməkdir. Və bundan sonra onun üzərinə hər bir ittiham da qoyula bilər. Hər bir ittihamla onu ittiham eləyə bilərlər, cinayət işi aça bilərlər. Amma bircə səbəbi var, o da başsız ailələrə, məhbus ailələrinə, şəhid ailələrinə yardım etməsidir. O ki, qaldı Hacı Talehlə əlaqələrinə, bizim sadəcə olaraq Hacı Talehin ailəsi ilə ailəvi dostluğumuz var. Hər zamanda olub, bu nə Nardaran söhbətinə daxil deyil, nə başqa söhbətlərə daxil deyil. Bizim mənim Hacı Talehin xanımı, Leyla xanımla dostluğumuz var. Ona görə bizim başqa bir əlaqəmiz yoxdur, yalnız bizim aramızdakı olan dostluq əlaqəsidir. Hər bir haqsevər insan kimi Anar da ölkəmizdə haqqın, ədalətin olmasını istəyib. Vicdanı rahat deyildi bu cəhətdən. Onun üçün bu ailələrə yardım eləyirdi. Hansı ki, bu haqq sözü dediyinə görə tutulmuşdu. O ailələrə yardım eləyirdi və bir daha söyləyirəm. Bu insanın üzərinə cinayət yıxmaq lazım deyil. Bu insanı nəyə görə tutublar? Çünki ailələrə yardım eləyib və Yəmənə pul yardım eləyib, cüzi bir miqdarda pul yardım eləyib. Çünki onun vicdanı rahat deyildi Yəməndəki uşaqların o halına, Yəməndəki insanların o halına. Yəni, onun elədiyi yardım bu dövlətdəki məmurların bir gündə xərclədiyi bir pul qədər də deyil. Onun elədiyi yardım İbrahim Peyğəmbərin oduna hansısa bir sərçə aparıb bir damla su tökürdü, onun kimi bir yardımdır. Cüzi bir məbləğdə bir yardım idi və biz güman edirik ki, onun başına bu gələnlər bu etdiyi yardımlara görədir.